Maraqlı mənə belə deyək də mövzunu ötürdü. Yaşar deyir ki, səndən qəşəngi yoxdur. Bu insanlar da deyir ki, bu şəhərdə kimsə yoxdur. Aa, görsən. Maraqlıdır mənə. Niyə bu fikrə gəliblər? Niyə ssenaridə, əsərdə bu fikrə gəliblər? Və bu fikri bir yerdə cəmləşdirib, gəlin, bir gərək serial çəkiblər. Maraqlıdır. Gəlsin komanda, elə burada tanış olaq. Gəlsin, gəlsin. Çox sağ ol, Yaşar. Sən sağ ol, mən də. Aha. Oğlumu axtarırdım, dostumu tapdım. Burada hamısı dostlarımızdır. Xoş gəlmisiniz. Xahiş edirəm mikrofonları. Gözəl insanlar. Gözəl insanlar, bəli. Gəl əzizim, əyləşin hamınız. Gəlin, gəlin, gəlin. Mikrofon. Sən birbaşa deyəsə oxuyacaqsan, əzizim. Gəldilər, oturdular da. Niyə? Çünki o mikrofonu götürdün. Bu danışmaq üçün, o oxumaq üçün. Elə siz oxuyun. Hə? Biz də danışacağıq. Əslində... Mən indi bir şey deyim ki, bizim deməli Rafael Şabanov, düzdürmü? Rafael'in ifa etdiyi, bax bu mahnı serialımızın soundtrack-idir. Eşidək, sonra yavaş-yavaş söhbətə keçək. Buyur əzizim, buyur Rafael. Şəhərdə nə qədər adam var, amma yalnızlığında boğulu. Kimi içində fırtınalar, kimi içində qorxu. Yaşayırlar daş qəfəsində, kimilər ümidlərində boğulub. Sönülüdü üzdə təbəssümlər, bu şəhərdə kimsə yoxdur. Şəhərdə nə qədər adam var, amma yalnızlığında boğulu. Kimi içində fırtınalar, kimi içində qorxu. Yaşayırlar daş qəfəsində, kimilər ümidlərində boğulub. Sönüldü üzdə təbəssümlər, bu şəhərdə kimsə yoxdur. Bu həyat necə bir drama, sığışıb bir neçə plana. Bizi böyüdüblər, sonra biz böyüdür, kimisə bu beləcə fırlanır. Anlamırıq hələ də bu tələni, İndi ayrı bir dərdi var hərənin. Kim doğru, kim səhv yetişib bilmirəm. Ailədir məncə o hər şeyin təməli. Mentalitet adına neçə dənə qətil. Mənə birini gətirin deyim günahsızdır qəti. Bu şəhərdə indi bu zəhərlər dolu. Yaralı yeridir bu da qara cəmiyyətin. Tik diyon asas bin övrələrin. Elə üzərinə axı uca binalar çoxlu. Sayımız var kağız üstündə amma bu şəhərdə kimsə yoxdur. Şəhərdə nə qədər adam var, amma yalnızlığında boğulu. Kimi içində fırtınalar, kimi içində qorxu. Yaşayırlar daş qəfəsində, kimilər ümidlərində boğulu. Sönüldü üzdə təbəssümlər, bu şəhərdə kimsə yoxdur. Şəhərdə nə qədər adam var, amma yalnızlığında boğulu. Kimi içində fırtınalar, kimi içində qorxu. Yaşayırlar daş qəfəsində, kimilər ümidlərində boğulub. Sönüldü üzdə təbəssümlər, bu şəhərdə kimsə yoxdur. Bu bataqlıqdan necə qurtulaq, düşünək məncə onu gəl bir. Çıxır həyatından onu bir-bir, 11-i gedir geri onu gəlmir. Bu şəhər pul çedir elə hamısını, edilən ümidləri sonu gəlmir. İndi mətbəxtə düzələn o saadətlər, daha boş qabda süfrəyə dolu gəlmir. Şəhərdə nə qədər adam var, amma yalnızlığında boğulub. Kimi içində fırtınalar, kimi içində qorxu. Yaşayırlar daş qəfəsində, kimilər ümidlərində boğulub. Sönüldü üzdə təbəssümlər, bu şəhərdə kimsə yoxdur. Super! Ay,
Ay ne kadar güzeldi. Ben çok sevdim bir tane mikrofonu götürersiniz. O birisini bir atam. Onlar üçü de okumak için de zahmet olmasa. Hoş gelmişsiniz her biriniz. Çok sağ olun, çok sağ olun. Ama niye mahnıdan başlayacağım? Yani öz bir tamaşaçı kimi benim musiqi həmişə cəlb edir. Mən filme bakıram. Sanki bir Türk serialı var idi, Kayıp Şəhər. Yəqin ki bakmışsınız. Çok güzel bir film idi, serialı idi. Orada da sizin Aksu'nun bak bu cür rap tərzindən mahnıları gedirdi. O mahnılar məni filme cəlb etdi. Və sonradan başladım filme bakmağa. Təbrik edirəm Rafael. Çox sağ olun, təşəkkür edirəm. Çox uğurlu bir belə deyək də, yanaşmadır. Deməli musiqisi beləsinə görün indi içində nələr, nələr var. Kitabla gəldiniz, mən belə başa düşdüm ki, kitab mənə aiddir, nə xoş mənə. Mən ümumiyyətlə kitab sevirəm. Yazmamışsınız bunu ki, mən inciyəcəm, indi üçün bir... Buyurun. Gəlin görək. O tarixi anı. Bu tarixi anı. Xahiş edirəm, Sadiq, tarixi anı yaşadırıq. Aha, çox xoş oldu mənə. Və qonaqlarımı bir-bir təqdim edim. Kimlər bugün buradadır? Əli bəy illərdir tanıdığım insan, yəni çox istedadlı. Mən həmişə Əli bəyə ümumiyyətlə canlandırdığı obrazları abstrakt bir insan deyirəm oyuna. Abstraksan. Bilmək olmur nələr edəcəksən. Yəni, aktor var ki, bilirsən ki, bu buna, bilirsən ki, onun deyir, edəcəyi qabında yox, əstafıla. Edəcəyi iş budur. Amma sən gözlənilmədən nələrsə edirsən. Tez-tez ölüb dirilməyi bacarmaq lazımdır, Mətanət xanım. Kvartalın axırıdır. Təzə baş, nə ölmək-ölmək salmışsa. Yox, əksinə, əslində, məsəl üçün, səndən bir başqa şey gözləyiriksə, tam onun fərqini əksini edirsən. Çünki mən də o cür təbiətdə insanam. Bilmək olmur ki, mən səhnədə nələr elə. Bir də gözlə bir trüklar elədim ki, burada aləm dəyər bir-birinə. Çox xoş oldum. Əli bəy gəlib bizim, Əli bəy Məmmədli. Əslində, İbrahimin heç özündə xəbəri yoxdur. Çinarə ilə, bacısı ilə, bax, bax, bu yaşdan tanıyıram. Necə gözümüzün qabağında böyüdülərsə, maşallah olsun ki, artıq özləri valideyindir. Və Çingizi buradan salamlayıram. Baxır bizə, baxır bizə. Baxır bizə, Çingiz, ürəyimsən. Hərdən mənə belə, ay Mətanət, yeri gəlmiş ki, sən heç də pis adam deyilsən. Mənə də, ay, mən də can qalır. Heç də pis adam deyilsən. Buradan öpürəm səni. Buradan Mehriban xanımı salamlayıram. Buradan Aydanı salamlayıram. Tövb bir ailə və həqiqətən də balıca Mehribanı da buradan öpürəm əllərindən. Mətiş xalası onu yesin gözlərindən öpür. Xoş gəlmişsən İbrahim Əzim. Çox sağ olun, Mətanət xanım. Şadam sizi görməyə. Çox sağ olun ki, dəvət elədiniz bizi. Biz də bugün əslində adətən həyəcanlanmırıq, amma bugün həyəcanlıyıq çox dəhşətli dərəcədə. Çünki ölkənin bir nömrəli serialı gəlir, ona görə həyəcan bizi basır. Və kitabı mənə təqdim edən əsərin qəhrəmanı bu əsəri ərsəyə gətirən bizim dostumuz da, senari müəllifi də bəli, Rövşən Abdullahoğlu. Bəli, bu maraqlı bir əsər. Niyə sizin fikrinizcə ki, bu şəhərdə kimsə yoxdur? Mən belə anladım ki, yəni insanlar var, doğrudan da baxırsan ki, kimsə yoxdur. İnsanın tənhalığı, çıxırsan şəhərə gəzirsən, millət var, amma sən tənhasan. Bu, ona mı dəlalət edir ya yox? Haradasa mən anonsdan belə hiss etdim. Ümumiyyətlə, əksər vaxtı bizlər demək olar ki, tək olmuruq. Ancaq bizlər bəzən özümüzü tənha hiss edirik və tənha olan zaman sənin yanında nə qədər adamın olmağı da önəmli deyil. Şəhər insanlarla dolu ola bilər, ancaq sən o tənhalıqdan əziyyət çəkirsənsə, sən özü yalnız hiss eləyəcəksən. Bu şəhərdə kimsə yoxdur. Həyatın mənasını itirmiş, özlərini tənha hiss eləyən insanların adamıdır, kitabıdır. Və eyni zamanda bu kitab insanlara başa salır ki, bu tənhalıqdan necə qurtulasan və o şəhərdə necə sakinlərlə onu zənginləşdirəsən. Burada elə dayanaq, çünki danışacaq, söhbətimiz olacaq. Mən istərdim ki, tamaşaçılar da diqqətlə bir daha anonsu izləyək. Çünki orada maraqlı məqamlar var. Bir dəqiqə baxaq, izləyək. Nə bəladır bu uşaqlar düşüblər. Ölməmişəm. Cəhvədən sonra onsuz da özlərinə gələ bilmirlər heç biri. Bezmişəm yaşamaqdan. Allah həmişə dürüst olan insanların yanında olur. Güclü olmaq üçün dürüst olmaq bəs eləyir.
Sənə min dəfə dedim ki, o çəlimsizi vaxtında aldıraq. Özümüzə gün ağlayaq, bir tərəfə çıxaq, ondan sonra uşağımız olan da olacaq da. Min dəfə dedim mən sənə, min dəfə. Zəfər! Bu şəhərdə kimsə yoxdur. Çox qəmlidir. İlk bölümü ilə bu axşam saat 22-də Xəzərdə. Təbrik edirəm. Ümumiyyətlə, yenilik olanda mən çox sevirəm və filmləri, serialları çox sevirəm. Bütün aktor heyətini, bütün ümumiyyətlə heyəti ürəkdən təbrik edirəm. Və əsərin müəllifi gedişatdan razıdır mı? Çəkilişlərdən razısınız mı? Ümumiyyətlə, çəkilişin uğurlu alınması üçün o üç bucağın hər bucağı dolmalıdır da. Bir rejissor və onun komandası, bir aktor komandası, bir də gözəl bir ssenari olmalıdır. Və mən əminəm ki, bu üç bucağın hər üç bucağı da doludur, həqiqətən doludur. Çox iddialı serialdır və mən əminəm ki, bu serialdan sonra Azərbaycan xalqının və ümumiyyətlə telekanalların seriala baxışı tamamilə dəyişəcək və Azərbaycan cəmiyyəti bundan aşağı seriala artıq qani olmayacaq. Və bu serial evdən evə formatından çıxmış bir serialdır. 200-ə yaxın burada personajlar var. Ancaq 150 personaj bizdə ikinci dərəcəli personajlardır. Və o qədər rəngarəngdir. Yəni, və günümüzdə ən trend olan, ən önəmli olan mövzulara toxunub. Bullying mövzusunu biz burada görə bilərik, narkomaniyanı görə bilərik. Sosial problemləri biz burada görürük. Birinci Qarabağ müharibəsində veteranların, orada olan iştirakçıların psixoloji problemləri, onların qarşılaşdığı ictimai sosial mövzuları biz burada görəcəyik və həqiqətən, yəni beyninizə gələ biləcək istənilən mövzuları burada tapa bilərsiniz. Məsələn, narkomaniya bu dəqiqə doğrudan da ciddi bir mövzudur və narkomaniyanın gətirdiyi ictimai və ailə fəsadlarını burada çox gözəl bir şəkildə göstərirlər. Mənə maraqlıdır aktorların obrazları, məsələ üçün. Arada sənə Çingiz desəm, karıxma. Narahat olmam. Olur məndə elə, çünki çox sevdiyim bir insan sənətkarımızdır. İbrahim, hansı obrazdasan, hansı roldasan? Baş obrazlardan biridir, Cəfər obrazıdır. Cəfər. Bu arada düşməyim də yanımda oturub. Bu. Bizi bir yerdə otuzdurmuşsun. Əli bəy. Oturmağımıza baxmayın. Aha. Mən nə deyə bilərəm? Rövşən müəllimin dediyi bir şeyə qayıtmaq istəyirəm. Həqiqətən də bizdə həm ssenari, həm aktor heyəti, həm rejissor, həm bizim prodüser Amiran bəy. Yəni bizim möhtəşəm bir komandamız var ki, orada biz heç bir narahatçılıq hiss eləmirik. Ona görə də keyfiyyət çox yüksək olacaq. Mən ona görə elə belə demədim ki, bir nömrəli serial. Bu həqiqətən bir nömrəli olacaq. Epizodlarımız çox ağırdır, çox yorğun işləyirik. Amma buna baxmayaraq... Hər gün çəkilişdir. Bəli, bəli. Amma buna baxmayaraq atmosferimiz gözəldir deyə hər şey çox maraqlıdır bizim üçün. Əli bəy, sən niyə dedi düşmənindir? Nədir ki burada məsələ? Biz düşməliyik. Mənim canlandırmağa çalışdığım daha doğrusu obraz biraz ipə sapa yatmayan... Ümumiyyətlə, sənin xarakterin elədir, ipə sapa yatmırsan, gəl bunu başqa bir gözlədir, bəli. Yox, yox, belə bu qəhrəman, özümün də yazığım gələn bir qəhrəmandır bu qəhrəman. Ailəsində qısqancıq o ailələrdə olur, indi buradan deyim, bəlkə oyandıq o şeyə, ailələrdə olur, iki uşaq, üç uşaq, bir uşağı ondan daha çox istəyirlər. Bir uşağı bundan daha çox istəyirlər. Mən elə biraz əvvəl uşaqlara sual verdim ki, ana hansı anarı daha çox istəyir, yoxsa yaşarı dedi, valla fərq etmir. Bu dünyanın ən təhlükəli şeylərdən biridir ki, bu uşağın psixologiyasına təsir edə bilər doğrudan da. Mənim canlandırdığım qəhrəman, Rüfəti salamlayıram buradan, Rüfəti öldürüb bizi. Gəl bir şeydir, oradakı uşaqlar, onların böyük obrazlarıdır Əli bəylə İbrahim, yoxsa necə? Orada uşaq yoxsa tam başqa bir şeydir? Yox, o iki... Fərqli sujet xəttidir, ancaq bir-biri ilə birləşən yerləri də var. Ancaq oradakı o uşaq obrazı tamam başqa bir uşaq obrazıdır. Bu məktəbdə bullyingə məruz qalan, evdə sevgisizliyi görən bir uşaqdır və öz dayaq nöqtəsi olaraq atası aparır bunu bir idman zalına yazdırır, boksla başlayır məşğul olmağa və idman ondan sonra bu insanın xarakterini və həyatını başlayır dəyişməyə. Və atası boksu sevdiyinə görə bu da boksda çalışır ki, bir nailiyyət əldə eləsin. Əslində, özünün idmandan elə də xoşu gəlmir.
sadəcə olaraq atasının nəzərində özünü doğrultmaq üçün, o sevgini əldə eləmək üçün valideynlərinin, bu istəyir heç olmasa idmanda nəticə əldə eləsin. Sənə görə, yəni, sənə görə, hə, ki mən atam istəyirdi belə. Mən yenə əvvəldə də qeyd etdim ki, ümumiyyətlə, musiqi çox önəmlidir. Hətta sonda titrlar gedəndə belə musiqi. Mən sona qədər titrlar indi kim də oxuyan ki, kim. Musiqini sona qədər dinləyirəm. Çünki çox önəmlidir filmdə, özdə bu cür tərzdə çəkilən filmlərdə. Kamran, özün yazmışsan hamısını, yoxsa necə əzizim? Mən birinci ilk növbədə onu deyim. Burdan Rafael. Rafael, üzr istəyirəm. Hə. Problem yoxdur. Niyə Kamran tutdu beynimdə? Mən Tarlan Məhməd Hüseynova çox təşəkkür eləmək istəyirəm. Nəyə görə? Bu soundtrack-i və eyni zamanda serialın jenerik bütün musiqilərini Tarlan işləyib. Və məni də bura o elə bil ki, əlavə eləyib, məni tanışdırıb. Belə deyim. Mən nəyə görə sevinirəm və bu işi sevərək elədim? Mən Rövşən bəyin daimi oxucusu olmuşam. Oba! Hətta bu şəhərdə kimsə yoxdur adında bir neçə il öncə mən başqa bir musiqi yazmışdım. Sadəcə qismət olmadı, onu çıxardım. Dəfələrlə cəhd elədi. Daha sonra Tərlan belə bir şey təklif elədi. Dedim ki, sevə-sevə. Yəni, nə gözəl. Elə axşam o mənə zəng elədi, səhər gün mən artıq hazır getmişdim. Və bir şey də qeyd edeyim, bu kitabdan əlavə, bu ssenaridan əlavə mənə ən çox cəlb eləyən, yazmağa vadir eləyən adıdır. Bu şəhərdə kimsə yoxdur, elə gözəl seçilmiş bir addır ki, yəni bu ad əslində hər bir şey danışır, ssenarinin də danışır, kitabın da danışır. Ona görə bu haqda yəni bir musiqi yox, bir neçə musiqi ərsəyə gətirmək olar. Mən fürsətdən istifadə edib uğurlar arzulayıram. İnşallah çox yaxşı olar, uğurlu olar. Yəni bu dəqiqə elə bir sektordur ki, seriallar arasında, yəni komedi janrını demirəm, rəqabət çoxdur bu dəqiqə. Ona görə də Xəzər televiziyasında bugündən etibarən hər həftənin cümə günü, yəni 5-ci gün axşam saat 10 tamamda, yəni xəbərlərdən dərhal sonra mütləq şəkildə həm xəbərləri izləyin, sonra da bir görün dünyada nə baş verib və sonra görün bu serialda hər dəfə, hər həftə nələr baş verəcək. Türkiyədə necə həvəslə gözləyirik? Ay, amma nə oldu bir həftədən sonra? Aləm dəyər bir-birinə evdə. Mən özüm də sevirəm serialları. Hər gün yox, elə həftədə bir dəfə izləməyi. Birinci izləyiciniz mən olacam. Mən bugün evə tez buraxarsınız, gedim. Sümqayətə çatınca serial başlayır. Əziz redaktor, olar elə bir şey? Yox, əlbəttə olmasın. Hər şey etmək mümkündür. Tək istək olsun. İnsanlar yığışıb, baxın, görün, insan yığışır bir kütlənin yanına. Gözəl rejissor, aktyor. Mən orada izlədim. Hətta Ata Ocağından bizim çox sevilən aktyorlarımız var. Və əminəm ki, bugünkü serial həqiqətən də reyting gətirəcək. Həm evimizə, həm gözümüzə, həm də zövqümüzə. Əslində elə bu İfanın musiqisi də mən və Tərlan Məhməd Hüseynova aiddir. İkimiz birlikdə yazmışıq. Hansı ki, Tərlan. Bu filmin soundtrackində Tərlan Məhməd Hüseynova yazıb. O zamanlar hansı daşı qaldırırsan, Tərlan çıxır oradan. Tərlan çıxır oradan. Öpürük səni oradan. Bravo, Tərlan əla. Salam verir Tərlanı. Sənətkardır, oradan. Dayanmır. Dayanmalı deyil. Sən dayansan nə olar? Bax, Əli bəy dayansa nə olar? İnanmıram. Əli bəy dayanır da arada futbol oynayır. Arada futbol oynayır. Mən əslində, Rövşən bəyə danışa-danışa nəyi belə götür-qoy etdim? O vaxtı Sovet dövründə biz məcbur, məsəl üçün, cizgi filmləri göstərirdik. Məcbur deyil də, əslində, tərbiyəvi cizgi filmləri var idi. O qədər maraqlı idi ki, oradan uşaqlar nəsə götürürdü. Sovet dönəminin bəli filmləri var idi ki, ailə üçün, nə bilim, dediyiniz kimi, o narkomaniyaya qarşı nələr, nə dedektivlər, həyə qədər şeylərə baxırdıq ki, həqiqətən də orada tərbiyələndirici nələrsə vardı. Və çox sevinirəm. Son zamanlar serialların bəzilərində o qədər belə deyək də, acınacaqlı şeylər baş verirsən, həqiqətən deyirsən ki, yox, baxma. Uşağa belə deyirsən ki, 15-16 yaşında evində böyüyən uşağa deyirsən, baxma. Amma buna çox rahatlıqla deyəcəksən ki, bax, çünki sənin də yaşına uyğun orada nəsə var. Neçə yaş, bax, elə-belə demədim, çünki hamımız ailəlikcə oturub baxırıq. 100% bizim Əli oturub baxacaq, dəlisi də belə şeylə. Ata Ocağının bir serialını buraxmamışdı. Hətta bitmişdə oturub YouTube-da baxırdı. Yəni, o dərəcədə.
Neyi öğrenecek 15-16 yaşında uşaqlar? Bunda, yani neçə yaş üzerinde ki, oturup rahat baxa bilsinler? Belə deyim de, ümumiyyətlə, bəzi səhnələr psixoloji olarak ağır səhnələrdir. Bu nöqteyi nəzərdən, yəni şiddətin təbliği yoxdur burada, onu deyim. Narkomaniyanın təbliği yoxdur. Əksinə, ailə şiddətinin mənfi təsirləri göstərilir, məktəbdə bullyingin mənfi təsirləri göstərilir. Yəni, şiddətə iki növ yanaşma var. Bir var şiddət təbliğ olunur, bir var şiddətin mənfi tərəfləri göstərilməyinə, insanlarda ona qarşı bir ikrah yaradılır. Aha. Bax, bu serial insanlarda sevgisizliyə, diqqətdən kənar qalmağa, şiddətə qarşı olan, yəni ən ideal seriallardandır. Ailəm var belə, amma diqqətsiz. Ailəm var və diqqətsiz. Mən bir məqamı demək istəyirəm. Ümumiyyətlə, istər kitab olsun, istər serial olsun, bunların hamısı bir mesaj daşıyır. O mesaj ya mənfiyə, ya müsbətə doğru olur. Və bəzən bizlər bir sözlə bir insanın həyatını dəyişə bilərik. Bu çox ciddi bir məsələdir. Filmlə baxan, daha doğrusu seriala baxan, mən nəsələ film deyirəm, mənim üçün həyatı bəyanı bu cür filmdir də, elə həyatımızdan götürülüb. Seriala baxan insanlar hərəmiz bir şey götürəcək. Valideyn kimi, məktəbli kimi, idmançı kimi, bir əskər kimi, kimi. İbrahimlə Əli bəy nə götürdü? Yəni, sırf rol xatirinə deyil məncə. İnsan özü rola girəndə düşünür ki, mən həyatda doğrudan da bunu səhv etmişəm, bu cür olmalıymışam. Mən əvvəldən deyim, mənim oynadığım qəhrəmanın hərəkətlərini heç kim təkrarlamasın. Aha. Ha, çünki heç mən özüm də təkrarlamaq istəmərəm onun elədiyi hərəkətlərini. Aha, gör nə qədər. Bəli, bəli, yəni elə bir insan olmasın da həyatda mən oynadığım qəhrəmanın xarakteri. Aha, aha. Çünki onun uşaqlıq travmaları o qədərdir ki, bəli, insan özünü itirib, içində itirib, insan özünü, olur ya bəzən. Bəli, bəli. Belə gedirsən, gəlsin, ora bura, amma insan içində itib. O düşüb bir səhraya gedib, tutuna bilmir. Sevgi də tapır, tutuna bilmir. Çox çətindir, bədbəxtlikdir. Bəli, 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 bədbəxtlikdir. Yəni biz burada tək serialı, yəni belə çıqı-çıqı rollardan danışmırıq. Baxırıq, da qısqanclıq dayanır. Öldürücü qısqancılıq yani. Zaten qısqancı insansan, onu da bilirik. Kim diyor qısqancı insan? Bayağıdan yüklüyür həməni. Bayağıdan məni yüklüyür istəmə tanıdım. Yox, mən tanıyıram, estağfurullah. Sənin çılğınlığını bilirəm sənin. Ona görə deyirəm. Yəni bizim qəhrəmandan öyrəndiyimiz odur ki, insan səbirli olmalıdır. İstənilən yolda, istənilən çıxdığın yolda səbirli olmalısan. Yoxsa getdikcə daha böyük səhvlər eləyə bilərsən. Yəticə düzətmək istəyicə daha böyük səhvlər eləyə bilirsən. Aha, İbrahim, işləyirsən, əzizim. Məncə, mənim də obrazım Əli bəyin obrazının xəstəliyini tutub aparır serial boyu və o xəstəlik ona həqiqətən həyatda mane olur. Yəni, çalışıb başqa insanlardan örnək götürməyəsən gərək. Çünki bu həyatda problem yarada bilər. Məncə, mənim obrazım məhz o xəstəliyə görə gedir. Bizim bir oxucu mənə yazmışdı, demişdi ki, bu şəhərdə pis insan yoxdur və belə izah edirdi, deyir, burada hətta ən mənfi obrazdan belə sən onun halına yanırsan, acıyırsan və sən onunla bir empati qurursan. Yəni, başa düşürsən ki, bu səhv yolu nəyə görə getdi? Deyir, ona görə bu şəhərdə də sən heç kəsə tam negativ insan deyə bilməzsən. Bu da əslində həyata bir baxışdır da. Yəni, bizlər bir səhvə görə bir insanın üstündən rahatlıqla xətt çəkirik. Bu şəhər də bizə öyrədir ki, bir insanın müsbət tərəfləri ilə bərabər gözəl tərəfləri də var və çox əfsuslar olsun, bizlər eləyik ki, o müsbət tərəfləri unuduruq. Yəni, pisliklər daha çox yadımızda qalır və bir dənə səhv hərəkətə görə rahatlıqla illərin dostluğunun üstündən xətt çəkə bilirik. Film tək Bakıda çəkilib, yoxsa necə? Bəli, tək Bakıda çəkilib, ancaq kitab olaraq başqa ölkələrdə də, məsələn, Ərəb ölkələrində bu kitab tərcümə olunub, Özbəkistanda bu kitab tərcümə olunub və eyni zamanda bu kitab Amerikanın beynəlxalq kitab müsabiqəsinin 5 ulduz mükafatına layiq görülüb, bir çox beynəlxalq ədəbi qurumların müsbət rəylərini alıb, siz onun arxasında onu görə bilərsiniz. Kirkus Book Review çox tanınmış ədəbi qurumdur və bir əsrə yaxındır ki, dünyada bütün ədəbi kitablara bu rəy verir və ondan çox möhtəşəm rəylər alır. Bax, dünya üzrə danışdınız, belə neçə ölkənin adını sadaladınız. Nə qədər satılıb, neçə tiraj satılıb? Bu artıq biz 27-ci tirajı bitmək üzrədir. Bəli, ölkədə ən çox satılan kitablardandır və 3 il ardarda ölkənin yerli və xarici ədəbiyyatları arasında ən çox satılan kitab seçilmişdir bu. 2016-2018-ci ilə qədər. Mən bundan sonra bir
Aha. İkinci bir romanımı da yazdım. Bu benim ilk psixoloji romanımdır, onu da deyim. Bu debüt eserimdir. Gel belə deyə danışaq. Özünüzün əsl sənətiniz nədir? Çünki böyle, yani kimlə ilə məşğul olursa odur da. Yani kitab yazıramsa. Həm də psixoloqsuz. Mən eyni zamanda müxtəlif təhsil mərkəzlərində təlimlə də məşğulam. Psixoloji təlimlər verirəm. Ona görə çünki belə kitab yazan mövzularında bəli eyni zamanda təlimlər verirəm. Bundan sonra qələmə aldığım kitab Reislər üzərinə uzanmış adam əsəridir. Bu da Amerikanın beynəlxalq kitab müsabiqəsinin qızıl mükafatına layiq görülür. Hardan gəlir ağlınıza belə? Reislər üzərində uzanmış adam. Necə bunu düşünəsən? Niyə reislə? O çox maraqlıdır. Bu əsər əslində reislər üzərinə uzanmış iki dost, iki adamın söhbətindən danışır və hər ikisi də intihar etmək istəyir. Uzamağa yer tapırlar, kövrəlisin üstündə. İntihar eləmək istəyirlər. Bunlar intihar edirlər. Mən sizə uğur arzulayıram. Mən ümumiyyətlə bu mövzuda danışmağı çox sevirəm. Amma vaxt yoxdur. İndi Yaşarın da ifasını eşidəcəyi bir yeni mahnısı var. Bir neçə saatdan sonra, yəni xəbərlər olacaq ardından, artıq hamı saata baxdı. Neçədir saat? 15 dəqiqə qalıb 9-a. 15 dəqiqə qalır 9-a. Haradasa 1 saat 15 dəqiqədən sonra biz artıq belə deyək də serialımızın ilk bölümünü izləyəcəyik. Mütləq şəkildə baxın ha, mütləq.